Bugünkü çəkilişimiz Zabrat 1 qəsəbəsində 21 nömrəli poliklinikanın yaxınlığında 2 mərtəbəli çıxarışlı evimizin çəkilişinə gəlmişik. Fərdi yaşayışlı çıxarışlıdır. Ümumilikdə 2 mərtəbəli evdir. Birinci mərtəbə ayrı-ayrılıqda hər iki tərəf qarajdan ibarətdir. Yəni 2 ailə üçün nəzərdə tutulmuş bir evdir. Hörmətli izləyicilər, bu formada həyətyanı sahəsi. Təqdimata başlayıram. Birinci mərtəbədən. Eyni proyekt hər iki tərəfdə də mərtəbələr arası monolit beton. Tok sistemi görülüb. Gördüyünüz beton verilib hər tərəfinə. Ümumilikdə 3 mərtəbəli evdir. Qiymət də çox münasibdir. Dediyim kimi sənəd çıxarışdır. Sayğacıları qoyulub. İkinci mərtəbənin balkonu özünə məxsus. Digər balkonda o biri tərəfə aiddir. Ümumilikdə 12 otaqdan ibarətdir. Hər mərtəbəyə 6 otaq düşür. 2 ailə rahatçılıqla yaşaya bilər. Tam ayrı-ayrı tikilib. Qarajlarına kimi ayrı nəzərdə tutulub. Tok sistemi görülüb evimizdə. Keçik digər tərəfə. Digər hissədə eyni proyektdir, dediyim kimi. 6 otaq burada yerləşir. 6 otaq digər tərəfdə. 2 ailə üçün nəzərdə tutulmuş bir evdir. Torpağın çıxarışı mövcuddur, yəni. Çıxarışımız da fərdi yaşayışdır. Yerləşmə yeri Zabrat 1 Qayının yanına gedəndə 21 saylı poliklinikanın yaxınlığındadır. Buyurub əlaqə saxlaya bilərsiniz. Evimizin balkonunda təqdim elədim sizə. 3-cü mərtəbədə yerləşən. Çox gözəl tikilib həqiqətən də. Şəxsi, çox keyfiyyətdən tikilib. Görürsünüz otaqlarımızın sayını. Buyurub əlaqə saxlaya bilərsiniz. Yarım tikili ev axtaranlar üçün ideal variant.